Xarici İşlər Nazirliyinin ekspertləri Tereza Meyə ənənəvi ərəb donu və baş örtüyü geyinməyi məsləhət görüblər. Lakin hökumət rəhbəri yerli ənənəyə əməl etməyəcəyini bildirib. Ümid edirəm ki, xalq mənim simamda lider görərək qadının nəyə nail ola biləcəyini anlayacaq deyə Mey qeyd edib. Qeyd edək ki, Səudi Ərəbistanının qanun vericiliyində əcnəbilərin baş örtüyündən istifadənin icbariliyini göstərən bənd yoxdur. Lakin əcnəbilər adətən müsəlman adətlərinin sərt qaydalarını pozmamağa çalışırlar.